Əgər mən yalan çıxaramsa, başımı Xoşqanım xanımın ayağının altına qoymağa hazıram. Mənim anamı öldürən sən olmasan. Vəssalam. Əgər Elşadın iddiası doğrudursa, deməli kimsə burada onu öldürməyə cəhd edib, öldürüb, boğub və bu öldürmədən öncə onların arasında bir dava olur. Saç yoldusu olur belə deyək, çünki bir insanın saçı niyə o vəziyyətə düşsün ki, və ya bir insan ayaq yalın çölə niyə çıxsın ki, bir insan at geyimində niyə kənd yerində həyata çıxsın ki, bütün bunları düşünün. Və əgər pilləkəndə onun ayağına nəsə batıbsa, ən azı o pilləkəndə ola bilər onun yeri. Nəyə bata bilər, nə bata bilərdi onun ayağına ki, oradan qan gəlsin, o batıq. Nə batıq idi. Həmən gecə bu evdə nə baş verib və Fəxrəndə xanım hansı şəkildə dünyasını dəyişib, heç kimsə bilmir. Saat neçədə yuxudan qalxdın sən? Mən saat 8-ə qalmışam, 9 işləyərdi. Hacı Nazimin qapısına nə vaxt getmisən? Hacı Nazimin elə qapısına görən kimi, hə, pis oldum, Hacı Nazim gördün, dedi ki, saat neçədə? Dedi, saat 10-da. Mən elə ona şok oldum. Niyə? Niyə yalan danışırsan? Səbəb nədir? O ölməmişdən bir gün qabaq, o bazarda onun oğlu 4 gün idi ki, Bakıda idi, o çox narahat idi. Elə deyirdi ki, oğlum gəlsin, danışmışam, demişəm, bala, iş tapırsan, çıx gəl dinən. O da mənə söz verir ki, mama, iş yoxdur, gəlirəm. Mən evdə qalmışam tək tana, mən heç nə eləyib dərdimi heç kədə ata bilmirəm. Mən qaynənəmlə dost kimi olmuşam, bütün sirr bir-birimizin aramızda gizlinimiz qalmayıb. Dayan, qoy deyim, rast elə oldu, qoy mən saat deyim. Qoy deyim, sən deyirdin səhər-səhər durun mən işə gələndə, bazara gələndə. Deyirəm ki, az, əfsanə, bala, dur əyəqə bu işi gücü. Bazardan gəldən gölüm əlində bir telefon, öz aləmindədir. Bir telefon əlində kimlə danışır, nə təhər danışır, nə də oğluma dedi atıb deyə bilmirəm. Oğlumla da danışıram ki, bala, çıx gəlginən. Onu göndərdilər Bakıya, o Bakıda nə işləyəcək, nə haricək. Yəni gəlininin kiminləsə telefonla danışdığını sizə dedi mi? O, yox, onu demədi. O vaxtdan sənə zəng edəsin, qapına gəlsin, olub. Xeyr, xeyr. Yaxşı, onda yox. Həmən günü sənin, Seymur sənin qapında nə inirmiş? Çartırıb. Keçən həftə DNA testi verildi, DNK verildi. Növbəti həftə biz bunun cavabını alacağıq. Elşad deyir ki, mənim, o uşaqlarım mənim olub-olmamasını dəqiq bilmək istəyirəm.